Salam, Reala baxırsınız. Biz hal-hazırda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin proqnozlar bölməsindəyik. Gün ərzində və həftə boyu paytaxtda və digər bölgələrdə bizi hansı hava şəraiti müşahidə edəcək? Bu haqda bizə ətraflı məlumatı elə bölmənin direktoru Gülşad Məmmədova çatdıracaq. Gülşad xanım, bir daha xoş gördük. Buyurun, söz sizdədir. Çox doğru qeyd elədiniz. Artıq 23-ü axşam saatlarına başlayaraq ölkə ərazisində hava şəraitinin dəyişildiyi müşahidə olunur. Yağıntılı oldu, qar yağdı. Bəzi yerlərdə isə yağıntılar intensiv xarakterli oldu. Və yağan qar nəticəsində qar örtüyü əmələ gəlmiş. Qar örtüyünün hündürlüyü də əsasən də Böyük Qafqazın yüksək dağlıq ərazilərində 49 sm-ə çatmışdı. Və havanın minimal temperaturu 25-i gecə və səhər saatlarında əksər yerlərdə daha aşağı inmişdi. Belə ki, Bakı və Abşeron yarımadasında havanın minimal temperaturu mənfi 6 dərəcəyə dək inmiş. Şəhərin nisbətən yüksək ərazilərində isə daha aşağı inmişdi. Belə hava şəraiti bugün səhər saatlarında davam etdi. Artıq bugün 25-i gündüz saatlarından başlayaraq havanın sabitləşəcəyi və əsasən yağmursuz keçəcəyi gözlənilir. Belə ki, bugün temperaturun günorta saatlarının 0 dərəcəyə yaxınlaşacağı və mülayim cənub küləyinə əsəcəyi gözlənilir. Bölgələrdə də səhər saatlarından başlayaraq yağıntılar tədricən kəsilir. Və 25-i gündüz, eləcə də 26-sında bölgələrdə, eləcə də paytaxtda hava şəraitinin nisbətən sabit, əsasən yağmursuz keçəcəyi gözlənilir. Və havanın temperaturu isə artıq bugünlə müqayisədə 26-sı və 27-sində tədricən yüksələcək. Çox sağ olun. Bir daha qeyd edeyim ki, müsahibimiz Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Bölməsinin, proqnozlar bölməsinin direktoru Gülşad Məmmədova idi. Təşəkkür edirik.